Salam, hörmətli tamaşaçılar. Yenə də qanunla biz veriliş efirdədir. Bugün biz qanunla biz verilişində sizə alimentlər barədə danışacaq. Alimenti necə almaq olar, hansı halda alimentdən məhrum oluna bilər, kimlər aliment verər, kimlər verə bilməz. Bu barədə danışılacaq və bu mövzuda bizə kömək edəcək vəkil və hüquqşünaslarımı sizə təqdim edirəm. Vəkil Asif Abdullayev, hüquqşünas Vüqar Səfərli. Xoş gördük. Asif müəllim, siz bizim verilişdə ilk dəfəsiniz. Buyurun, bəlkə nəsə sözünüz varsa. Təşəkkür edirəm üç növbədə məni dəvət etdiyiniz üçün. Mən də bu verilişi alqışlayıram, dəstəkləyirəm bu məqsədini verilişin. Hesab edirəm ki, hər dəfə, hər verilişdə müxtəlif aktual mövzuları işıqlandırmaqla insanları hüquqi cəhətdən maarifləndirmiş olursunuz. Mən hesab edirəm ki, bu çox aktual bir məsələdir. Nəzərə alsaq ki, bugün əhalinin müəyyən hissəsi öz hüquqlarını tam bilmir. Gündəlik rastlaşdığı bir məsələlərdən belə çıxış yolunu tapa bilmirlər müstəqil olaraq. Bəziləri sadəcə imkansızlıq baxımından peşəkar hüquqşünaslara müraciət edə bilmirlər. Bu baxımdan hesab edirəm ki, bu veriliş çox faydalı və zəruridir, uğurlu və davamlı olsun. Zülfiyyə xanım, təşəkkür edirəm bir daha mənə dəvət etdiyinizə görə verilişə. Hesab edirəm ki, bu veriliş vasitəsilə insanların hüquqi marifləndirmə baxımından bilgiləndirmək özü çox məsuliyyətli və şərəfli işdir və bugünkü mövzu alimentin ödənilməsi qaydalarıdır. Hesab edirəm ki, cəmiyyətdə hal-hazırda çox aktual bir məsələdir. Aliment öhdəliklərini icra edə bilməyən bir çox insan var və aliment almaq hüququna sahib olan insanların bu hüququ hansı qaydada təmin etməsi baxımından hesab edirəm ki, bu verilişdə aparacağımız danışıq və toxunacağımız hüquqi məqamlar çox əhəmiyyət verici dərəcədə insanlara kömək olacaq. Mən başqa bir məqamlara, məsələn, Asif müəllimin də sizin də icraatınızda olan hadisələrə baxdım və doğrudan da ürək ağrıdan bir məqamlar var. Mən yenə də deyirəm, aliment barədə söhbət gedəndə mən heç də haqq qazandırmıram ki, hansısa bir səbəbdən alimentdən yayınmaq olar. Xeyr, olmaz. Nə olursan olur. Çünki suallarda da görəcəksiniz ki, elə suallar var ki, mən beləyəm, mən eləyəm, mən verə bilmərəm, mən nə bilim nə. Siz dünyaya əgər övlad gətirmirsənsə, o övladı saxlamağa borçlusan. Nə olur olsun. Yəni, səbəb nə olur olsun, sən o övladı böyütməyə məcbursan. Öncə hadisələrlə bağlı danışaq. Verilişin ikinci bölümündə suallara mütləq cavab verəcək, yəqin orada sizin öz mövqeyiniz olar. Və mən etiraf edeyim ki, adətən alimentdən narazı olan kişilərdir, ən çox aliment ödəyən də kişilərdir və bu günlərim elə mənim hüquqşünas və vəkil qonaqlarım da kişilərdir. Görək münasibət necə olacaq. Amma öncə, Asif müəllim, sizin hadisənin ön hissəsinə baxaq, sonra necə nəticələndi haqqında danışaraq. Buyurun, sujetimizi verək. Səbuhi ilə Aydan boşandıqdan sonra onların 7 yaşlı övladı Günay məhkəmə tərəfindən anasının himayəsinə verilir. Ataya isə 140 manat aliment kəsilir. Övladının hər bir ehtiyacının təmin etməsinə baxmayaraq, keçmiş həyat yoldaşı ona qızı ilə görüşməyə heç bir şərait yaratmır. Bu azmış kimi, ayda 140 manat pulun az olduğunu bəhanə edərək Günayı uşaqlar evinə yerləşdirir. Səbuhinin cəhdlərindən və vəkilə müraciətindən sonra nəhayət ki, onun Günayla ünsiyyət hüququ təmin olunur. Aydan da başa düşür ki, məhkəmənin bu qərarından yan keçə bilməyəcək. Buna görə də görüş günləri Günayı uşaqlar evindən götürür və atası ilə görüşə aparır və qızına bərk-bərk tapşırır ki, atana bu haqda heç nə demə. Səbuhi qızı ilə çoxdan arzuladığı bir günü birgə keçirərkən hiss edir ki, Günay narahatdır və nəyisə gizlədir. 5 yaşlı uşaq da mülayim ata münasibətini görərək ürəyini ona açır və hər şeyi danışır. Bu xəbərin həqiqiliyini öyrənmək üçün Səbuhi uşağı anasına qaytardıqdan sonra onları izləyir və öz gözləri ilə görür ki, Aydan onların övladını körpələr evinə təhvil verir. Təbii ki, özündən çıxır və həm övladının ağır həyatdan qurtarmaq, həm də keçmiş həyat yoldaşını cəzalandırmaq üçün vəkilə müraciət edir. Bəli. Sujetə baxdıq, Asif müəllim, heç ürək açan məqam deyildi, yəni belə bir hadisələrdə olur, məhz olur, təəssüf etsək də olur. Necə oldu, siz necə oldu, o işin arxasında necə getdiniz və nəticəni göstərəcək, amma ona qədər olan proses barədə siz danışın ətraflı. Sujetdən də göründüyü kimi
hüquqlarını müdafiə etdiyim şəxs öz övladı ilə görüşə bilmirdi. Yəni burada məhz ananın yaratdığı bu süni maneələr, onun ünsiyyət hüququnu həyata keçirməsinə maneçilik yaradırdı. Bu baxımdan da ata məhkəmə qaydasında görüşə nail olur və artıq xanım, onun keçmiş həyat yoldaşı başa düşür ki, uşağı göstərmək məcburiyyətində qalacaq gec və yaxud tez. Bu baxımdan da sürətdə də qeyd olunduğu kimi uşağı uşaq evindən bir günlük götürür və atasıyla görüşdürmə məqsədi ilə parka gətirir. Və həmin məqamda uşaq atasına bildirir. Uşaq atasına bildirir ki, mən anamla yaşamıram, anam məni uşaq evinə yerləşdirib və bir övlad olaraq, yəni atasına öz fikirlərini, öz istəklərini bildirib ki, mən ailə istəyirəm, mən istəyirəm atamla yaşayayım, anam mənə baxmır, anam məni körpələr evinə yerləşdirib, uşaq evinə. Bundan sonra atası hesab edir ki, bu əldə etdiyi məlumatları yoxlamaq lazımdır. Baxmayaraq ki, bu uşaq bunu məlumatları bildirib, bunu yoxlamaq qərarına gəlir və nəticədə anası uşağı görüşdən sonra evə apararkən ata həqiqətən də sübut edib ki, uşaq anasının evinə yox, birbaşa olaraq uşaq evinə aparıb təhvil verilib. Ondan sonra biz də o prosesdə iştirak etdik. Yəni bu araşdırma, müəyyən araşdırmalar apardıq. Həqiqətən də təsdiq olundu ki, araşdırmalar apardınız Əsmər müəllim. Sizə müraciət olundu. Bəli. Artıq onun o andan hansı proseslər başladı? Bu faktı təsdiq edən ata bəli. Birbaşa olaraq, yəni səhərsi gün mənim yanıma gəldi. Müraciət etdi və hüquqi yardım istədi bu məsələ ilə bağlı. Müvafiq müqavilə imzalandıqdan sonra həmin şəxslə birlikdə, biz elə birlikdə getdik uşaq evinə. Bəli. Yəni, o uşağın həqiqətən də orada olmasını müəyyən etdik. Müəyyən danışıqlar apardıq məsul şəxslərlə və bir daha təsdiq olundu ki, həmin uşaq həqiqətən də artıq uzun müddətdir ki, körpələr evindədir. Bizə belə izah olundu ki, yəni anası imkansızlıq baxımından uşağı ora yerləşdirib və bildirib ki, ata da bizə heç bir qayğı, heç bir dəstək göstərmədiyi üçün. Aha. Mən imkansızlıq baxımından yəni saxlaya bilmirəm uşağı və bu səbəbdən də xahiş edirəm uşağı qəbul edəsiniz. Və təbii ki, biz qanunvericiliklə müəyyən edilmiş müəyyən addımlar atdıqdan sonra uşağı həmin uşaq evindən geri götürdük və bundan sonra uşağın atası da qalması barədə məhkəmə qaydasında iddia qaldırdıq, iddiamız təmin olundu. Eyni zamanda uşağın saxlanması üçün anadan alimentin tutulmasını tələb etdik. Yəni, bu maddi tərəfi ilə yanaşı məsələni, mən isə bilirəm ki, burada bir mənəvi tələb də anaya qarşı yönəldi ki, yəni, ən azından ana da hiss etsin ki, bugünə qədər ona aliment ödənilib, bugün də artıq ondan o uşağa görə aliment tələb olunacaq. Və xanımın yəni, özünü imkansız kimi təqdim etməyinə baxmayaraq araşdırma zamanı müvafiq sorğular verildi. Müəyyən olundu ki, xanım əmək müqaviləsi əsasında çalışır və kifayət qədər normal əmək haqqısı da var, kifayət qədər yəni yaxşı, yüksək gəlirə malikdir. Bu baxımdan da məhkəmə gəlirinin 25% həcmində uşağın saxlanması üçün alimentin tutulması barədə qətnamə qəbul etdi. Və bu qətnamə bu günə qədər icra olunur. Həmin xanımın əmək haqqısından aliment tutulur və həmin aliment birbaşa olaraq uşağın ehtiyaclarını istiqamətlənir, ona sərf olunur. Yəni təyinat üzrə. Vüqar müəllim, siz də baxdınız hadisəyə və siz də Asim müəllimi dinlədiniz. Uğurlu nəticə idi, uğurlu iş idi. Siz qadının vəkil olsaydınız, dinlərdiniz. Zülfə xanım, ümumiyyətlə, ailə məcəlləsində qeyd olunur ki, alimenti almağa ehtiyacı olan, uşağı saxlamaqdan söhbət gedir. Uşağı saxlamaq üçün alimenti almağa ehtiyacı olan ər və ya arvad alimenti alırsa, məhz həmin aldığı pula uşağın xərclərini görməlidir. Və uşağın rifahı üçün. Uşağı üçün xərcləməlidir və o belə deyə, təyin olunmuş aliment uşağın yetkinlik yaşına çatmasına görə çatana qədər uşağın saxlanılması xərclərini özündə ehtiva edən bir maddi yardım kimi göstərilir. İndiki halda demək ki, əgər
ana həmin aldığı alimenti, yəni xanım aldığı alimenti uşağına xərcləmir və özü də baxmayaraq ki, işləyir və Asim əlim də qeyd elədi ki, əmək müqaviləsinə əsasən normal bir əmək haqqısı da var. Buna baxmayaraq uşağı saxlamaqdan imtina edir və onu körpələr evinə verirsə, mən hesab edirəm ki, belə halda ümumiyyətlə ananın hüquqlarının, yəni uşağı üzərində hüquqlarını müdafiə etməkdən söhbət gedə bilməz. Ona görə ki, ata hər bir halda öz valideynliyi borcunu yerinə yetirir. İmtina alimentini, alimentini ödəyir. Və alimenti ödəmək müqabilində də əlbəttə bir sıra hüquqları var. Uşağın tərbiyəsində, yetişməsində hər iki valideynin müştərək iştirak etmək hüququ var. Uşaqla ünsiyyətdə olmaq hüququ var. Bəli. Buna baxmayaraq, demək, xanımı keçmiş həyat yoldaşı onun uşağı göstərmirsə və səbəb olmadan hesab edirəm ki, burada uşağın həyatı üçün təhlükəli məqamlardan da söhbət gedə bilər. Ona görə ki, valideyn himayəsindən məhrum, bilərəkdən məhrum edilir uşaq və körpələr evinə yerləşdirilir. Baxmayaraq ki, atası da sağdır, anası da sağdır. Və buna görə məhz hesab edirəm ki, şəxsən mən həmin qadının hüquqlarını məhkəmə qaydasında müdafiə etməkdən imtina edərdim. Bəli, mən deyərdim ki, əgər doğrudan da qadın həftənin 5 günü işləyir və uşağı qoymağa yeri yoxdursa, ora yerləşdirir, həftənin 6-cı və bazar günləri onu götürüb onun qayğısına qalırsa, bu halda harada sağ qazandırmaq olardı. Bəli. Ki, bu adam şəraiti yoxdur, saxlayıb. Amma ümumiyyətlə, mənə belə gəlir ki, Asim əlim, siz araşdırmışsınız, ümumiyyətlə getməyib onu da uşağını da alsayacaq. Xeyr, uşağı, yəni, belə deyək də, məqsəd yalnız olub ki, uşaqdan canını qurtarsın. Aha, amma alimentini alsın. Alimenti də təbii ki, öz şəxsi məqsədlərinə yönəldi. Eyni zamanda qeyd edim ki, hətta ailə qanunvericiliyinə əsasən belə olan hallarda saxta məlumatlar təqdim edərək aliment alan şəxslərə qarşı alimentin geri tələb olunması barədə məsələ qaldırmaq olar. Yəni, həmin aliment uşağın nümayəndəsindən tutula bilər məhkəmədə. Amma ata imtina etmişdi, deyəsən bunu? Ata, bəli, ata imtina etdi, hesab etdi ki, yəni bu ata başqa fərqli xasiyyətə malik olan şəxsdir. Yəni bunların bircə nigahı necə, yəni bu az da olsa davam etməsi təəccüb doğurur. Ata hesab etdi ki, bu maddiyyatla bağlı, yəni get-gələ düşmək istəmir anasının, uşağın anası da olsa, yəni ona qarşı belə iddia qaldırmaq istəmir. Amma indən belə ondan aliment tələbi barədə, yəni iddia ərizəsi ilə müraciət etdi və iddiamız qeyd etdiyim kimi təmin olundu. Yəni bu belə deyək, bu hardasa bir mənəvi bir yük kimi oldu o xanıma ki, yəni bilsin ki, bunun övladı var. Yəni görməsə də, görüş üçün can atmasa da, ən azı hər ay o aliment ondan tutulanda yadına düşəcək ki, bunun övladı var və bu məhz o övlada görə ondan hər ay bu maddiyyat çıxılır. Mənəviyyata görə də olmasa, maddiyyata görə əzab çəksin. Bəli, yəni ən azından ona təsir hər ay, ay bayı onun anlasın, dərk etsin. Bəlkə də nə vaxtsa gec də olsa başa düşər. Aliment almalı olan şəxs aliment barədə hüquqlarından da sui-istifadə etməməlidir. Bəli, aliment övladların saxlanılması üçün alınırsa, həmin maddi yardım məhz övladlarını saxlamağa xərclənməlidir. Hətta istifadə etmiş olsalar da nəticə belə olur. Bəli. Gəlin nəticəyə baxaq. Vəkil məsələ ilə bağlı həm şahidləri dindirir, həm də bütün lazımi sənədləri toplayaraq qərarın qəbul olunmasına öz töhfəsini verir. Məhkəmə Aydanın fırıldağını üzə çıxarır, uşaq anadan alınaraq atanın himayəsinə verilir. Üstəlik, uşağın saxlanılması üçün Aydandan aliment tutularaq ataya verilir. Uğurlu nəticə idi və məncə indən belə bütün analar başa düşər ki, əgər bunlara, yəni uşağın 10 yaşına qədər anada qalması vacibdir və atanın aliment ödəməyi vacibdir, amma bundan da sui-istifadə etmək olmaz. Əgər sizə bu hüquq verilibsə, analıq haqqı verilibsə, analıq haqqını layiqincə icra etmək lazımdır. İndi isə reklamlara ayrılaq. Reklamlardan sonra sizin qanunla biz Facebook səhifəsinə daxil olan suallarınızı hüquqşünaslarımıza ünvanlayacağım. Yəqin ki, onların da cavabları sizi hər halda qane edər. Reklamlardan döndük. Söz verdiyim kimi Facebook səhifəmizə daxil olan sualları hüquqşünaslarımıza ünvanlayırıq. Mən sualları verəcəm. Yəni, hansınız necə cavab verəcəksiniz? Yəni, o öncəliyi, soncalığı özünüz müəyyənləşdirin. Amma
Mənə elə gəlir ki, hər bir hüquqşünasın özünün fikri var. Mövqeyi var. Sadəcə olaraq, amma qanun, qanun olaraq birdir. Deməli, Ceyhun adında bir vətəndaş müraciət edir. Deyir, mən 8 ildir evliyəm, qeyri-rəsmi nikahda evliyəm. Bu evlilikdən 7 yaşında övladım var, amma övlada atalıq verməmişəm. O məndən aliment ala bilərmi? Aliment tələb etmək üçün, ilk növbədə, ümumiyyətlə, valideynin hüquqlarının yaranması, hüquq və vəzifələrin yaranması üçün ilk növbədə uşağın mənşəyi müəyyən edilməlidir. Yəni, atalıq müəyyən olmalıdır. Atalığın müəyyən olması könüllü və məhkəmə qaydasında həyata keçirilə bilər. Əgər məlum olduğu kimi, əgər həmin şəxs atalıqla bağlı ərizə verməyibsə, yəni uşağın atası kimi özün rəsmi qayda təqdim etməyib, qeydiyyatdan keçməyibsə, belə olan halda bu cür statusda, bugünkü vəziyyətdə aliment tələb oluna bilməz. Aha. Lakin onun keçmiş həyat yoldaşı, yəni faktiki yəni həyat yoldaşı, məhkəməyə müraciət edərək atalığın müəyyən olması barədə iddə qaldıra bilər. Yəni, aha, belə olan halda məhkəmə istənilən sübutları qəbul edə bilər. Yəni, şahid ifadələri, şəkillər, uşaq... Artıq özü etiraf edir sualı ilə ki, 8 ildə bir yerdə yaşayırıq, 7 yaşımız var. Burada bizə etiraf edir, bəlkə sabah məhkəməyə gedəndə bunu... Artıq 9 milyon qarşısında etiraf elədi. Yəni, belə olan halda məhkəmə istənilən, təsdiq edici istənilən sübutlara əsaslanaraq atalıq faktını müəyyən edə bilər. Yəni, bundan sonra təbii ki, aliment tələb oluna bilər. Bütün digər rəsmi nikahdan dünyaya gələn uşaqların hüquqları kimi, nikahdan kənar dünyaya gələn uşaqların da hüquqları bərabər statuslu olur. Burada bir xanım Jalə Vəliyeva. Xanım yazır ki, uşağın alimenti maaşın 1/3 hissəsini verəcəyini bilirəm. Amma ana işləmirsə, alimentdən əlavə olaraq uşağın 3 yaşına kimi anaya pul verilməlidirmi? Yəni, iki sual verir. Yəni, birinci halda alimentin 1/3, əgər bu tək uşaqdırsa, heç də belə deyil. Yəni, hansı uşaq kateqoriyalara ayrılır, alimentin verilmə dərəcələri və 3 yaşına qədər ananın aliment alması. Demək, 1/3 hissəsi xanım nəzərdə tutursa, Ailə Məcəlləsinin bayaq qeyd etdi 76-cı maddəsinə müvafiq olaraq 76-1. Bir uşağa görə 1/4 hissəsi, 2 uşağa görə 1/3 hissəsi, 2 və daha artıq uşağa görə gəlirin və s. qazancın yarısı miqdarında aliment tutulması müəyyən olunur. 1/3 hissəsi xanım deyirsə, demək ki, uşaqları var artıq bunların. Yox, gəlin belə danışaq da. Biz burada xanım heç nə yazmayıb. Xanım ola bilsin ki, eşidə bilər. Ola bilsin, səhv bilir. Eşidə bilər, hardansa eşidə bilər. Çünki adətən 2 uşaq olanma, boşanma daha çoxdur. Aha. Və orada da həmişə 1/3 nəzərdə tutulur. Bunu bəzən bir uşağı olan da elə təsəvvür elə ki, 1/3 tutulmaz. 4 uşağı olan da elə bilir ki, 1/3 tutulmalıdır. Əslində belə deyil. Təbii ki, yəni, bir uşaq üçün 1/4 gəlirlərin 1/4 faizi, 2 uşaq üçün 1/3, 2 və daha artıq uşaq üçün 50%. O ki, qaldı xanımın özünə dair aliment məsələsinə. Ailə məcələsinə əsasən xanımın özünün də aliment almaq hüququ var. Yalnız hansı halda? Uşaq doğulduqdan 3 yaşına qədər uşağı qulluğuna görə, yəni xanım özünün aliment almaq hüququ var. Və digər hallarda da aliment, qadın özü aliment tələb eləyə bilər. Aha. Yəni əmək qabiliyyəti olmasa, bəli, və s. hallarda. Yəni bu suala konkret cavab olaraq, bir uşaqdırsa 1/4 hissədə uşağın üçün aliment və anan uşağın 3 yaşına çatana qədər ananın özü üçün aliment düşür. Deməli, İbrahim Əliyev yazır, il yarımda ayrılıblar, bu vaxt ərzində heç bir aliment verilməyib. Oğlan epilepsiya xəstəsi bunu iddia edərək alimentdən azad olmasını tələb edir. İşdən də aliment verməmək üçün çıxıb ki, güya xəstədir. 2 yaşlı övladı var, qüsurludur, əməliyyat olunub, 1 qəpik də verməyib, ikinci əməliyyata da pul lazımdır. Heç bir köməklik etmir. Yanvarın axırı məhkəməyə çağırıblar, alimentdən azad olmaq üçün öyrənmək istərdim. Aliment tələb etmək haqqım var, yoxsa yox. Oğlanın adına heç bir əmlak yoxdur, hər şey atasının adındadır. Aliment tələb etmək hüququm varmı sualı biraz aydın deyil, çünki sualdan məlum olur ki... Yox, deyir, alimentin azad olmaq üçün məhkəməyə müraciət edir. Bəli, oğlan artıq görünür ki, artıq oğlan bugünə qədər aliment ödəyir məhkəmə qaydasında. Çünki azad olmaq üçün aliment ödəyir. Heç vaxt deyir, verməyib aliment.
Bəlkə öhdəli məhkəmə qətnaməsi olub, lakin ödəməyib imkansızlıq baxımından? Deyir, ayrılıblar, heç, bu vaxt ərzində heç bir aliment verməyib, epilepsiya xəstəsi olduğunu iddia edərək alimentdən azad olmağını tələb edir. Qətnamə yəni, çıxıb, prosto ödəmir. Qətnamə çıxıb, bu adam pul ödəmir. Bəli, və səbəb də qoyur ki, mən epilepsiya xəstəsi bəli, verə bilmərim. Qanun buna yol verir, yəni epilepsiya xəstəsi olması baxımından ona məhkəmə qiymət verəcək. Yəni, məhkəmə belə olan halda nəyi nəzərə alır? Ailə vəziyyəti və maddi durumunu. Aha. Əgər məhkəmə hesab eləsə ki, həqiqətən də bu insanın sağlamlıq baxımından hər hansı bir gəliri yoxdur, bu aliment ödəyə bilməyəcək bu insan, ailə vəziyyəti diqqətə layiqdirsə, yəni orada belə bir ciddi məqamlar varsa, ola bilsin bunun özünün ailəsi kifayət qədər böyük bir ailəsi var, məhkəmə bunu həmin şəxsi aliment ödəməkdən azad edə bilər. Yəni, qanun buna yol verir. Digər tərəfdən, əgər oğlan xəstəliyi barədə yanlış, belə deyək, məhkəməni aldatmağa yönəlmiş bir məlumat verirsə və yaxud onun xəstəliyini, mövcud xəstəliyini təsdiq edən hər hansı bir həkim rəyi və müəyyən digər sənədlər yoxdursa, ata aliment öhdəliyindən azad olunmamaqla bərabər, eyni zamanda o övladı da xanım qeyd elədi ki, xəstədir və əməliyyata bəli, ehtiyacı var. Həmçinin əlavə xərclərə də cəlb olunmalıdır. Və əlavə xərclərin demək, məbləğini də məhkəmə müəyyən edəcək. Həmin xəstəliyin dərəcəsinə, həmin xəstəliyin müvafiq belə deyək, ağırlığına və digər hallarına uyğun xanımın uşağın xəstəliyini təsdiq edən arayışı, həkim arayışı və s. sənədlərini məhkəməyə təqdim etdikdən sonra yenə qeyd edirəm, əgər aliment ödəməli olan şəxsin, xanımın keçmiş həyat yoldaşının xəstəliyi barədə məhkəməyə yanıltmağa yönəliyi belə deyə məlumat verirsə, o, bu öhdəlikdən azad olunmamaqla bərabər, eyni zamanda əlavə xərclərə də cəlb olunacaq. Xəyal Məlikov bizə müraciət edərək yazır ki, bir il olar boşanmışam, 3 uşağım var və o maaşım 320 manatdır, amma 309 manat aliment kəsilib. Bunu azalda bilərəmmi? Zülfiyyə xanım, alimentin azaldılması və həmçinin artırılması tələbi ilə məhkəməyə müraciət etmək hüququna hər iki valideyn sahibdirlər. Alimenti az aldığını belə deyə, hesab edən uşağı himayədə saxlayan qadın da həmçinin alimentin artırılması ilə bağlı məhkəməyə müraciət edə bilər. Həmçinin alimenti ödəyən ər də alimentin azaldılması barədə məhkəməyə müraciət edə bilər. Qeyd etmək istəyirəm ki, 3 uşağa görə əmək haqqının yarısı məbləğində bayaq qeyd etdik. Ailə Məcəlləsinin 76-cı maddəsinə görə əmək haqqının yarısı 2-də 1 nisbətində tutula bilər. Əgər vətəndaşın əmək haqqısı 320 manatdırsa, 325 manatdırsa, heç bir halda 309 manat aliment tutula bilməz. Buradan, sabit pul məbləği ola bilərmi? Mən qeyd edəmir. Sabit pul məbləğində və həmçinin əmək haqqının nisbətində alimentin tutulması və qeyd olundu. Maddi vəziyyət və s. diqqətə layiq hallar nəzərə alınmaqla müəyyən olunur. Əgər bugünkü gündə həmin şəxsin maaşı 325 manatdırsa, o 309 manat aliment ödəmə iqtidarında deyil. Və buna görə də, mən hesab edirəm ki, onun hüququ var, alimentin azaldılması tələbi ilə bağlı məhkəməyə müraciət etsin. Uşaq hüquqları haqqında konvensiya, uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanunu, ailə məcəlləsi, bütün bu qeyd elədiyim qanunlar ən əsas ilk növbədə uşağın mənafeyini üstün tutur. Yəni, bəli, əsasən uşağın mənafeyi yüksək təmin, səviyyədə təmin olunmalıdır. İlk, bütün tədbirlər buna yönəlməlidir. Yəni, valideynlə uşaq nisbəti götürüləndə uşaq daha zəifdir, uşaq daha müdafiəsizdir, uşaq daha imkansızdır bu nisbətdə. Ona görə də mən hesab edirəm ki, əsas bütün bu məsələlərdə ilk növbədə diqqət yetirilməlidir uşağın mənafeyinə və mən hesab edirəm ki, məhkəmə yüksək məbləğdə aliment təyin edə bilər. Eyni zamanda icra haqqında qanuna əsasən digər tələblər icra olunarkən borclunun əmək haqqının 50%-nə qədər tutula bilərsə, aliment tələbində bu məbləğ 70%-ə qədərdir. Aha. Hansı yəni, haldadır? Onu deyək ki, bir sırf alimentlə bağlı məhkəmə qətnaməsi icra olunarkən borcunun aylıq əmək haqqısı vergi çıxıldıqdan sonra 70%-ə qədər tutula bilər.
Ola bilərmi ki, indi bizə Xəyal bəy açıqlama tam vermir maaşı haqqında, bəlkə onun əlavə gəliri də var və o əlavə gəliri də hesablayaraq da məhkəmə o qərarı verib? Ola bilər, onun digər gəlirlərinə, qazancına uyğun da qiymət verilib, o əmsal müəyyən edilib, olunub. Amma əgər təkcə vətəndaşın əmək haqqısı nisbətində 309 manat alimentin kəsilməsini nəzərə alsaq, hətta əlbəttə uşağın saxlanılmasının, maksimum yaxşı saxlanılmasını nəzərə alsaq belə, hesab edirəm ki, çox miqdar çoxdur. Yəni, əmək haqqısı səhv eləməsə 325 manat qeyd elədi və onun müqabilində 309 manat aliment öhdəliyi üzərinə qoyulması hesab edirəm ki, çoxdur. Ona görə də vətəndaş alimentin azaldılması barədə, əgər digər gəlirləri, qazanc yeri yoxdursa, təkcə əmək haqqı ilə özü və özünü dolandırır və alimenti ödəyirsə, alimentin azaldılması tələbi ilə iddiası ilə məhkəməyə müraciət edə bilər. Nura Məmmədova belə bir sual yazıb ki, salam, mən bilmək istəyirəm ki, qardaşım 2009-cu ildə ayrılıb və təzədən ailə həyatı qurub. Birinci evliliyindən iki uşağı, ikinci evliliyindən iki uşağı var. Ayrıldığı yoldaşı indi aliment kəsilib, 130 manat verilir. Bu nə qədər doğrudur? Hər ayda bu qədər gəlir yoxdur. İki uşaq da körpədir. Xahiş edirik, cavablandırırsınız. Mən hesab edirəm ki, bu belə olan halda yəni Ailə Məcəlləsinin normaları tətbiq olunmalıdır. Belə ki, cəmi 4 uşaq oldu da, bu 50%. Onların arasında mütənasiblik nəzərə alınmalıdır. Yəni, bir uşağın belə deyək, maddi təminatı yüksək olsun, digərin ki, az olsun, yəni bu yol verilməz bir haldır. Ayrı seçkiliyə gətirib çıxaran bir haldır. Mən hesab edirəm ki, məhkəmə ən azından işin hallarını, ailənin maddi durumunu, ailə vəziyyətini nəzərə alaraq ən azından minimum əmək haqqı, uşaqlar üçün müəyyən olmuş minimum, yaşayış minimumun məbləğində alimentin tutması barədə qətnamə qəbul etməlidir. Məlum olduğu kimi 2016-cı il üçün yaşayış minimum uşaqlar üçün 117 manat müəyyən olunub. Bu baxımdan da mən hesab edirəm ki, hər bir uşaq üçün ən azından, yəni burada əmək haqqı baxımından, nisbət baxımından aliment təyin etmək mümkün olmayacaq. Çünki burada artıq əmək haqqından bir şey qalmır. Ona görə də sabit pul məbləğində mən hesab edirəm. 130 manat, 2 uşağa 130 manat, məncə ədalətli qərardır. 2 uşağa 130 manat, yəni nəzərə alsaq ki, uşağı saxlamaq hər iki valideynin vəzifəsidir. Mən çox qəribə belə, mənə bir belə çox qəribə gəlir nə? Bəzən insanlar ayrıldıqdan sonra elə bil ki, sən yoldaşından ayrılmışsan, övladlarından ayrılmamışsan. Elə bil ki, övladlarından da boşanırlar bunlar. Onu atalıq bir şey başa düşün ki, əgər siz rəsmi nigahda ayrılmışsınızsa, bu o demək deyil ki, o nigahdan olan uşaqlarınıza baxmamalısınız. Sizin vəzifənizdir ki, o uşaqlarında bütün maddi ehtiyaclarını ödəyəsiniz. Siz onların anasından ayrılmışsınız, o uşaqların özündən yox. Atalıq hüququndan məhrum olunmamalı. Hətta məhrum olunsaz belə, yenə də o uşağın minimal xərclərini ödəməyə borçlusunuz. Mən təcrübəmdə belə bir iş olub ki, 1000 manatdan artıq əmək haqqı alan borclu, yəni aliment ödəməli olan şəxs aliment ödəməmək məqsədilə, yəni o vəzifədən də ərizə yazıb çıxıb. Rüfət Babayev, nigaha Rusiyada daxil oldum, yoldaşım Rusiya vətəndaşıdır, hal-hazırda Rusiya ərazisində yaşayır. Mən övladıma görə aliment ala bilərəm. Bəli, ala bilər. Bunun iki yolu var. Bir yolu odur ki, yəni Azərbaycan Respublikasında müvafiq qətnamə qəbul olunur və bu müvafiq qaydada dövlət qurumu səviyyəsində tanınması üçün göndərilir Rusiya Federasiyasına, yəni Rusiyadan da Rusiya vətəndaşıdır. Bəli, Rusiyaya göndərilir və orada o qətnamənin icrası təmin olunur. İkinci variant, mənim öz təcrübəmdə dəfələrlə olub bu hal. Mən burada rus dilində iddia ərizəsi hazırlamışam və müvafiq sənədləri uşağın atalığı ilə bağlı, uşağın doğulması ilə bağlı, eyni zamanda nigahın pozulması ilə bağlı sənədləri müvafiqə tərcümə elətdirib, təsdiq elətdirib, o iddia ərizəsini əlavə eləyib, Rusiya Federasiyasına birbaşa iddia ərizəsi göndərmişik cavabdehin olduğu yer üzrə. Və eyni zamanda orada da xahiş etmişik ki, məhkəməyə bizim iştirakımız olmadan baxılsın proseslərə, yəni məsafə baxımından biz iştirak edə bilməyəcəyik. Tələbimizi aydın şəkildə izah eləmişdik və heç iştirak etmədən, heç bir yerə getmədən məhkəmə cavabdehi də dəvət edib prosesə və düzdür, iddiamız biraz həcmi böyük olduğuna görə qismən təmin olunub, amma
kifayət qədər normal məbləğdə aliment təmin olunmuşdur Rusiya məhkəməsi tərəfindən. Və həmin aliment bu günə qədər icra olunaraq oradan köçürmə yolundan pul Azərbaycana köçürülür. Yəni bu qayda mən hesab edirəm ki, daha rahat və daha az müddət alır. Biz Rusiya dedik, yəni nəzərə alsaq ki, ola bilsin ki, məsələn, Gürcüstan vətəndaşı olan var və yaxud başqa xarici dövlətlərin vətəndaşı olanlar var. Onlar üçün də aydınlıq gəlsin ki, bu məhz Rusiyanın üzərində sual verilmişdi deyə onun üzərində qurdu. Eyni formada başqa ölkələrə də tətbiq etmək mümkündür. Bir də əlavəm var. Əgər demək ki, valideynlərdən biri daimi əcnəbi ölkədə yaşayırsa, yaşamağa gedibsə, əcnəbi ölkənin vətəndaşıdırsa, alimentin tutulması sabit pul məbləğində və uşağın yetkinlik yaşına çatana qədər bir dəfəlik pul şəklində də ödənilir. Yəni bir dəfəli tutulma və uşağın hesabına belə deyək, ödənilməsi şəklində sabit pul məbləğində həyata keçirilir. Bir dəfəli pul nədir? Buna da açıqlama verək. Çünki əgər bu mövzu açıldısa, tamaşaçılarda bu sual yarana bilər ki, bir dəfəlik nədir? Tərəflər öz aralarında saziş imzalasınlar alimentin ödənilməsi barədə. Həmin saziş notarial qaydada təsdiq olunur. Aha. Həmin sazişdə alimentin miqdarı, ödənilmə qaydaları, şərtləri müəyyən olunur. Yəni qanun yol verir ki, həmin sazişdə alimentin ödənilmə qaydalarını tərəflərin öhdəsinə buraxır. Yəni hansı qaydada istəyirlər müəyyən edə bilərlər. Məsələn, aylıq 100 manat məsələn məbləğində pul məbləğində aliment ödəyəcək və ərzaqla təmin edəcək. Aha, müəyyən həcmdə qarşılıqlı razılaşmışsınız. Və yaxud da ki, belə deyək də, bütöv şəkildə hesablanacaq aliment məbləği bir dəfəlik ödəniş şəklində ödəniləcək və yaxud da ki, hansısa bir əmlak əvəzində ödəniləcək. Yəni, bu sazişlə qanun tərəflərə sərbəstlik verib ödəniş qaydasını müəyyən etmək üçün. Yəni, mən hesab edirəm ki, bundan kifayət qədər yararlanmaq olar. Heç işi nə məhkəməyə gedib çıxmağına imkan verməyə ehtiyac yoxdur. Məhkəmə yükü də azalar. Yəni, kifayət qədər bugün icra mərhələsində də, məhkəmədə də kifayət qədər alimentlə bağlı iş yükü var. Bunun tərəflər arasında, yəni, sazişlə bunu tənzimləmək olar. Bu, hər iki tərəfə bu kifayət qədər əlverişli bir şərtlərlə onun sazişi təsdiqlətmək olar notarial qaydada. Eyni zamanda, Vüqar müəllim qeyd etdiyi kimi, əgər şəxs xarici ölkəyə köçürsə, həmin halda da bir dəfəlik də ödənilə bilər aliment. Məsələn, və yaxud orada indi köçürmək üçün də icazə verilir. Eyni hallar ona da tətbiq olunur. Yəni, burada aliment öhdəliklərini tam yerinə yetirsin, razılaşsın tələbkarla, yəni uşağın adətən anası ilə. Bir dəfəlik aliment məbləğini ödəsin və rahat çıxsın, geçsin. Yəni, aylıq aliment ödənişindən azad olsun. Mən Vüqar müəllimimi sizə tuturam və bir sualı mən özüm ünvanlamasıyam. Bilirəm ki, tamaşaçıların da ürəyincə olacaq bu sual. Aliment verməkdən yayılmaq istəyən insanlar məsuliyyətə cəlb olunur mu? Bəli, qanunvericiliklə müəyyən olmuş qaydada ümumiyyətlə məhkəmə alimentin ödənilməsi barədə qüvvəyə minmiş məhkəmə qətnaməsi varsa və icra mərhələsində belə deyək, borclu aliment ödəməli olan şəxs süni maniyə yaradırsa, aliment ödəmə öhdəliyindən boyun qaçırdırsa və icra prosesinə əngəllər törədirsə, əlbəttə həm inzibati qaydada məsuliyyət yaradır və eyni zamanda cinayət məsuliyyəti də yaradır. Yəni, məhkəmə qərarını icra etməməyə görə, Cinayət Məcəlləsinin 306-cı maddəsinə görə 3 ilə qədər azaddan məhrum oluna bilər. Alimenti icra etməməklə bağlı məsuliyyət, Konstitusiya Məhkəməsinin bununla bağlı bir qərarı var. Əvvəllər müəyyən bir çaşqınlıq yaranırdı ki, bu inzibati məsuliyyətə cəlb olmalıdır, yoxsa cinayətə. Konstitusiya Məhkəməsinin müvafiq qərarına əsasən bu məsələ aydınlıq gətirildi ki, ilk növbədə inzibati qaydada məsuliyyətə cəlb olunmalıdır aliment ödəməkdən yayınan şəxs. Əgər bu məsuliyyətdən sonra həmin şəxs nəticə çıxarmayıbsa, yenidən qərəzli şəkildə boyun qaçırırsa və ya mani olursa qətnamənin icrasına, artıq belə olan halda cinayət məsuliyyətə cəlb etmək olar. Əgər inzibati qaydada məsuliyyətə cəlb olunmayıbsa, onu birbaşa cinayət məsuliyyətinə cəlb etmək mümkün deyil. Yəni, qanunvericilik buna yol vermir. İndi isə reklamlara ayrılırıq. Reklamlardan sonra mütləq Vüqar müəllimlə bağlı, onun icraatında olan işlə bağlı sizə ətraflı məlumat verəcək və məncə ekran qarşısında oturan xanımların çoxunun yaralı yeridir.
Reklamlardan qayıtdıq. Söz verdiyim kimi Vüqar müəllimin də hadisəsi ilə bağlı danışacağıq. Vüqar müəllim, siz icraatınızda olan hadisə demək olar ki, böyük əksəriyyət insanların ən çox rastlaşdığı hadisələrdəndir. Və yaralı yerdə çox insanlar həqiqətən də alimenti ala bilmir. Bəzən ata öz keyfində damağında olur, ana isə zülüm zillət içərisində övlad böyüdür. Ancaq ata övladı qarşısında məsuliyyətli olduğunu bilmir. Öncə sujetimizə baxaq, nə idi, sonra danışaraq ətraflı. Buyurun, sujetimizə baxaq. İlyasla Xatirə ailə həyatı qurduqdan bir il sonra övlad sahibi olurlar. Bir müddət sonra isə İlyas pul qazanmaq adı ilə Rusiyaya gelir və bir ildən çox orada yaşayır. Biznes ideyalarını həyat keçirdikdən sonra müəyyən məbləğlə Bakıya qayıtsa da, ailəsinin yanına ümumiyyətlə gəlmir və hətta Xatirəni boşamaq qərarına gəlir. Övladları xəstə olduğundan qanuni alimentdən əlavə, uşağın dərman və qayğı ehtiyaclarını da ödəmək üçün də əlavə ödəniş barədə məhkəmə qərarı olsa da, İlyas buna əhəmiyyət vermir və başı öz işlərinə və yeni ailəsinə qarışır. Qazandığı pullarla özünə bahalı maşın alır və öz şəxsi kafesini açaraq onu işlətməyə başlayır. Bu kafedən Xatirənin də xəbəri olur və eləməz ora üst tutaraq keçmiş ərindən, yəni uşağının atasından onun ehtiyacları üçün yardım istəməyə gedir. Lakin İlyas onları hər dəfə qapıdan qovur. İllər keçir, ana çətinliklə də olsa uşağını böyüdür. Dəfələrlə aptekdə lazım olan dərmanı alarkən, uşağa hansısa geyim almaq istəyərkən Xatirə artıq pulun qalmadığını görür və çox ağır sıxıntı keçirir. Növbəti dəfə İlyasın yanına gedərək acınacaqlı vəziyyətdə olduqlarını bildirsə də, bu dəfə də gözyaşlı qadın və xəstə övladı qapıdan qovulur. Xatirə vəkil İlyası görərək ora müraciət edir və olanları danışır. Bəli, Vüqar müəllim, məncə çox anaların başına gələn hadisədir. Çünki mən ünvanlanan suallarda da, qarşılaşdığım hadisələrdə də böyük əksəriyyət analar, atalar tərəfindən aliment verilmədiyinin şikayətçisidirlər və bu barədə gəlib müraciət edirlər. Sizdə necə oldu bu hadisə? Yəni, ana doğrudan da acınacaqlı vəziyyətdə idi və onun hətta dərman almağa pulu yox idi. Zülfiyyə xanım, Xatirə xanım müraciət etdi bizim ofisə. Müvafiq danışıq aparandan sonra Xatirə xanımla müəyyən olundu ki, demək, danışıq əsasında İlyasla Xatirə arasında bağlanan nigah 6 il bundan qabaq xitam verilib və həmin demək qətnaməyə əsasən İlyasın Xatirə ilə bir gəncahda anadan olan uşağı saxlaması üçün demək sabit pul məbləğində aliment İlyasdan tutulub Xatirə xanımın xeyrinə ödənilməsi barədə də qərar öz əksini tapıb həmin qətnamədə. Lakin süni şəkildə bu öhdəlikdən yayınaraq övladı saxlamaq üçün heç bir maddi yardımda bulunmamışdır. Demək, sujetdən də göründüyü kimi uşaq ağır xəstədir. Yəni onun tibbi xərclərinin çəkilməsinin özü də belə deyə aliment öhdəliyi ayrı, tibbi xərclərinin çəkilməsi də ayrı bir maddi vəsait tələb edən bir haldır. Və məhkəmə qərarında da öz əksini tapmışdı o. Bəli, məhkəmə qərarında da əksini tapmışdı. Mən müvafiq məhkəmə qərarını icra edən müvafiq icra qurumu ilə iş apardım və müəyyən olundu ki, aliment öhdəliyini üzrsüz səbəbdən gecikdirən, icra etməyən şəxsi heç bir vasitə ilə belə deyə də bu öhdəliyə məcbur etmək mümkün olmamışdır. Bundan sonra hal-hazırda da qeyd edim ki, biz məhkəməyə alimentin artırılması və ödənilməmiş aliment məbləğinin bir dəfəlik tutulması, atadan tutulması iddiası ilə müraciət etdik. Aha. Və məhkəməyə İlyas özü dəvət olundu. Onun heç bir hal-hazırda imkanının olmadığını qeyd elədi və köhnə səhvinə görə hətta üzr istədi, lakin hal-hazırda aliment öhdəliyini icra edə bilməyəcəyini bildirdi. Buna baxmayaraq məhkəmə bizim iddiamız əsasında
yığılıb qalan aliment borcunu və eyni zamanda sabit pul məbləğində yeni belə deyək alimentin tutulması qərarını qəbul etdi və qeyd etmək istəyirəm ki, icra mərhələsində, işin icra mərhələsində alimenti yığılıb qalan alimenti ödəmək iqtidarında olmayan İlyasın icra haqqında qanuna görə müvafiq olaraq əmlakına həmin alimentin tutulması əmlakına yönəldi və onun mülkiyyətində olan, adını olan avtomobili açıq ərazi yoluyla satılaraq həmin avtomobilin satışından aliment məbləğini özündə əks etdirən hissə tutularaq bir dəfəli anıya aliment şəklində ödənildi. Asif müəllim, siz yəqin ki, sizin icraatınızda da var ki, icra olunmamış aliment. Bəli. Və alimentdən boyun qaçırılan yaşayış yerinin dəyişməsi, imkansızlıq, bunlar da digər. Potensial cinayətkardır, borclu, cavabdır. Hesab edirəm ki, hələ o yaxşı, yəni yekunlaşıb onun üçün bu məsələ. Çünki zəruri vəsaitə malik olan şəxsdir. Sürətdən də göründüyü kimi sahibkarlıq fəaliyyəti ilə məşğul olur. Bununla bağlı müvafiq sorğu verib, onunla gəlirlər barədə məlumat almaq olar. Daha sonra özünün nəqliyyat vasitəsi var, şəxsi nəqliyyat vasitəsi var. Bütün bunlar onu deməyə əsas verir ki, bu insanın kifayət qədər gəliri, qazancı var. Və o qəsdən aliment ödəməkdən yayınır. Məlumdur ki, icra haqqında qanuna əsasən borcluya ilk növbədə tələbin könüllü icrası üçün vaxt verilir. Və həmin vaxt keçdikdən sonra, 10 günə qədər olur həmin vaxt. Həmin vaxt ötdükdən sonra artıq icra məmuru məcburi tədbirlər görə bilər. Bəli. Əgər həmin tarixdən sonra qətnamə üzrsüz səbəbdən icra edilmədikdə, artıq onun haqqında tədbirlər görülə bilər. Eyni zamanda icra məmuru da onun gəlirləri, əmlakı və s. varsa, təbii ki, qanunvericə müəyyən edilmiş tədbirlər görür. Borclu şəxs iş yerini dəyişdikdə bu barədə icra qurumuna məlumat verməlidir. Yəni bizdə təcrübədən də görünür ki, belə hallar bizdə adətən borclular bunu etmirlər. Sadəcə yayınlar, işə götürən də bu vəzifəni daşıyır. Yəni, məsuliyyət daşıyır. Məlumat verməlidir ki, yəni bu borcu işdən çıxdı. Yəni məlumdur ona getdiyi iş yeri, ora barədə də məlumat verməlidir, şey götürən. Mən Zülfiyə xan, icra nigahları pozulduqdan sonra nə üçün aliment öhdəliyinin icra olunmaması ilə bağlı? Bəli, siz mənim də qeyd elədi. Ailə məcəlləsində bu müddət öz əksini tapır ki, borclu əgər iş yerini, yaşayış yerini dəyişdikdə, 3 gündən gec olmayaraq müddətdə həmin qətnamə qəbul olunub, icra olunan icra qurumuna məlumat verməlidir. Yəni, məhkəmə icraçıları onun alimenti ödəmədiyi müddətdə harada olduğunu, harada işlədiyini heç cür əldə edə bilmirdilər. Yəni, məlumatları yox idi. Yaşayış yeri. Bəli, yaşayış yeri barədə məlumatı yox idi. Və buna görə də yəni onun özünün üzürsüz səbəbdən, təqsiri üzündən də bu məlumatı vermədiyinə görə də icra mərhələsində iş çətinliyə düşmüşdü. Biz ümumiyyətlə kompleks şəkildə bu məsələləri həll elədi və qeyd etdiyim kimi əmlakı avtomobili satılaraq aliment bir dəfəli ödənildi. İcra mərhələsinin bir maraqlı bir məqamı da var ki, üzürlü səbəblər olmadan qətnaməni icra etməyən şəxsin ölkədən çıxışından məhdudiyyət qoyula bilər. Yəni, mən hesab edirəm ki, bu çox vacib bir addımdır. Həm məsuliyyətdən yayınma baxımından, eyni zamanda da müəyyən şəxslərə bu təsir vasitəsidir. Biz nəticəyə baxaq. Nəticə necə oldu? Vəkil xatirəni dinləyir və İlyasın onlara qarşı etdiklərinin yol verilməz olduğunu bildirir. Lazımi sənədlər toplanır və məhkəməyə müraciət olunur. Hakim məsələni tam dəqiqliyi ilə gözdən keçirir və qərar qəbul edir ki, aliment və uşağın səhhəti ilə bağlı çəkilən bütün xərclər bütövlükdə İlyas tərəfindən ödənilməlidir. Buna görə də İlyasın sahib olduğu maşın müsadirə edilərək satılır və pullar xatirəyə verilir. Artıq uşağın həm dərman ehtiyacları, həm də digər tələbatları rahatlıqla ödənilir. Gözəl nəticə idi.
Və ümid varam ki, bütün aliment borcları olan atalar öz övladlarının məhz belə üzün gülməsi üçün öz alimentlərin uşaqlara aid olan pul məbləğini mütləq verməlidirlər. Təşəkkür edirəm sizə, Asif müəllim sizə, Vüqar müəllim sizə. Gəldiniz, insanların maariflənməsində, hüquqlarının bilməsində az da olsa yardımcı olduq. İnşallah bundan sonra da köməyimiz dəyər, daha aktual mövzularda tamaşaçıların qonağı olaraq. Digər təşəkkürüm isə Türkan Türkel Moda evinədir. Türkan xanım həmişə olduğu kimi yenə də gözəl paltarları məni geyindirir. Siz də əgər gözəl paltarları geyinmək istəyirsinizsə, Nərmanov Ekanlının yaxınlığında Türkan xanıma müraciət edin. O sizə sizin istədiyiniz paltarları seçib verəcək. Başqa bir təşəkkürüm isə Sevilla Baku Gözəllik Mərkəzinədir ki, Xarüqə xanım orada başdan ayağa qədər sizi gözəlləşdirəcək. Başqa bir gözəllik məkanına artıq üst tutmayacaqsınız. Sadəcə olaraq Sevilla Baku mərkəzinə gedin, təpədən dırnağa gözəlləşib çıxın. Bu sizə yetəcək. Hörmətli tamaşaçılar, əgər dünyaya övlad gətirmişsinizsə, demirəm, ailədə problem ola bilər, boşana bilərsiniz, buna demirəm. Amma dünyaya övlad gətirmişsinizsə, o övladın qayğısına qalmaq, o övladı vətənə, xalqa gərəkli insan kimi yetişdirməkdə borçlusunuz. Hansı yolu olur olsun, ona olan məvacibi, xərci ödəməyə borçlusunuz. Bu borçdan boyun qaçırmayın. Allah amanında.